Kəmandar bəy, bəlkə bir musiqi ilə başlayaq, nə deyirsiniz, sabah-sabah? Bir əhvalımızı gözəlləşdirək. Hazırsınızmı? Bəli, bəli, əlbəttə. Sumqayıta gəldiniz, nə gördünüz, Sumqayıtı bəyəndinizmi? Ümumiyyətlə, bütün Azərbaycanı bəyənirəm. Sumqayıt gözəl. Bəyənirəm, nə qəşədə şirin danışır. Biz Borçalı biraz istəyirik, biz danışır istəyirik. Şirin danışır, da? Bəli. Gözəldir, Sumqayıt gözəldir. Üç kərə olmuşam mən Sumqayıtda, yəni Dünya TV-də. Elə də rəhbəriyə təşəkkür edirəm ki, dəvət edirsiniz və belə gözəl şərait yaradırsınız. İndi mənə bir deyin, görüm sizi burada, oradan kim izləyir Borçalıdan? Borçalı, belə deyim ki, bütün Borçalı izləyir. Qazaxıstanın izləyirlər. Elə canlı fürsatdan istifadə edeyim. Mən bu yaxınlarda bildiniz ki, Astana şəhərində da gözəl bir şəhərində getmişdim. Həm də toya getdik. Həmən bəyin bugün ad günüdür. Nə gözəl. Yusif bəyin ad günüdür. Elə təbrik edirəm ekran vasitəsilə də. Buna onlar baxırlar oradan bizə. Canları sağ olsun. Elə də bütün borçalımıza salamlar göndərirəm. Öz doğuv boya başa çatdığım bəylər kəndimə salam göndərirəm. Ailəmə salam göndərirəm. Və bu Yırğancaq kəndinə salam göndərirəm. Hansı ki, orada mənim gözəl dostlarım var və öz ansamblıma. Gözəl, gözəl. Bizim tamaşaçılarımızda sabah-sabah bir musiqi eşitsin. Bəli, gəlsin gözəl bir mahnımız. Verilişi baş sponsoru Adelina Xəz Dəri Qalereyası. Ünvan Sədərək Ticaret Mərkəzi Elit B girişi. Verilişi xüsusi sponsoru Nilim Mebel. Ünvan Sumqayıt Şəhəri Bədəlbəyli Küçəsi 9-cu mikrorayon. Ay kamandar eşk yolunda
sürünmə Gidən getdi, gələn gəldi, gəlmədi Bəndən sən yardağaça güləsən Köşbəxt olub sevinəsən, güləsən Yollarına gözləyirəm, biləsən Gidən getdi, gələn gəldi, gəlmədi Bəndən sən yardağaça güləsən Köşbəxt olub sevinəsən, güləsən Yollarına gözləyirəm, biləsən Gidən getdi, gələn gəldi, gəlmədi Gidən getdi, gələn gəldi, gəlmədi Ay, bravo, bravo. Çox sağ olun, çox sağ olun. Deyir, gedən getdi, gələn gəlmədi. Gedən getdi, gələn gəldi, gəlmədi. Gəlmədi. Deyir, əgər gedən getdisə, nöqtəni qoyursan, gələn baş hərfinə.